Gen Zap Aracı, Aynur Kerimli, ARB Tele kanalında yeni lahiyaya başlayıb. Axşam az xəbər verir ki, Tərs adlı verilişi bu həftədən etibarən hər bazar günü saat 16:30-da efirə gedəcək. Programda dəb, gözəllik, məşhurların tərzi və xanımları maraqlandıran digər maraqlı mövzulardan bəhs olunacaq. Qeyd edək ki, Aynur Kərimli bundan öncə Xəzər TV-də İncə Şarım verilişinin aparıcılığını edib.